Hər vaxtınız xeyir olsun. STV xəbərin saat 13:00 olan buraxılışını təqdim edirik. Bugün saat 05:55 radələrində Respublika Təcrid və Təxirəsalmaz Tibbi Yardım Mərkəzinə Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospekti Dərnəgül Taxtabazarının ərazisində yanğın hadisəsi ilə bağlı çağırış daxil olub. Bu barədə Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinə məlumat verilib. Bildirilir ki, hadisə yerinə 2 təcili tibbi yardım briqadası cəlb olunub. Yanğın nəticəsində 1 nəfər kişi cinsli şəxs həkimə qədər ölümü qeydə alınıb, bir nəfər kişi cinsli şəxsin isə stresə qarşı reaksiya səbəbiylə yerində yardım göstərilib. Davam edirik. Son araşdırmalar göstərir ki, qırmızı və işlənmiş ət yemək ürək xəstəlikləri riskini artıra bilər. Özəlliklə deyim ki, koronar ürək xəstəliyi damarlarının daraldığı, infarkt və digər sağlamlıq problemlərinə səbəb olan bir vəziyyətdir. Ümumiyyətlə, işlənmiş ətləri yemək hansı xəstəliklərə, digər xəstəliklərə səbəb olur? Bu barədə Fərid Yusif danışacaq. İşlənmiş qidalar müxtəlif xəstəliklərə yoluxma riskini artırır. Bunlara xərçəng, ürək damar xəstəlikləri və böyrək xəstəlikləri daxildir. Bu qidalar yüksək miqdarda doymuş və yağ kalori ehtiva edir. Ona görə də qəbulunuzu məhdudlaşdırmaq vacibdir. Daha çox işlənmiş ət yemək xərçəng riskini artıra bilər. Bu məhsulların bir çoxunda təzə ətdə olmayan yüksək miqdarda duz və kimyəvi maddələr var. Bundan əlavə bu qidaların uzun müddət böyük miqdarda istehlakı xroniki xəstəliklərin riskini artırır. Bunun əvəzinə təzə tam qidalar yeməyə və kalbasa qəbulunu məhdudlaşdırmağa diqqət yetirin. Təhqiqatlar kalbasa istehlakının xərçəng və vaxtından əvvəl ölümlərlə əlaqələndirir. Əslində, gündə cəmi 50 qram kalbasa yemək prostat vəzi və mədaltı vəzi xərçəngi riskini 21%-ə qədər artırır. Bundan əlavə, gündə 20 qram kalbasa istehlakı döş xərçəngi riskini artırır. Ümumiyyətlə, ət məhsulu yaxşı olar ki, təzə ət məhsulundan istifadə etsinlər və çox işlənmiş ət məhsullarından istifadə etmək tövsiyə olunmur. Amma yenə də təbii ki, birinci növbədə mənşəyi bəlli olan yerdən almaq lazımdır və markalanmaya diqqət etmək lazımdır. Markalanma çox önəmlidir. Burada istehsalçı şirkətin bütün məlumatları ilə yanaşı, eyni zamanda məhsulun içində əgər mal əti və yaxud digər bir ətlərdən hazırlanan kalbasadırsa, məhsulun 70%-ni həmin məhsul təşkil etməlidir və digər 30%-i artıq köməkçi məhsullardan olmalıdır. Əgər belə deyilsə, 70-dən aşağıdırsa və yaxud da bu faizlər özünü əks etdirmirsə, bu zaman həmin məhsul keyfiyyətsiz məhsul sayılır. Son araşdırmalar göstərir ki, qırmızı ət və kalbasada xərçəng riski daha yüksəkdir. Araşdırmalar həmçinin bu ətlərin tərkibində nitrit adlanan kanserigen kimyəvi maddələrin olduğunu göstərib. Bu birləşmələr ət yüksək temperaturda emal edildikdə və isti sahələrə təmasda olduqda əmələ gəlir. Bu kimyəvi maddələr bağırsaqdakı hüceyrələri zədələyə və xərçəng riskini artıra bilər. Ümumiyyətlə bildiyimiz kimi kalbasa məhsulları, sasika məhsulları üzəri örtülü, paketlənmiş şəkildə satılır. Ancaq açdıqdan sonra təbii ki, üzərində yapışqanlılıq varsa, sürüşkənlik varsa, rəngində bir cinsillik yoxdursa və yaxud da bulanıq rəng varsa, bu zaman onun xarab olmasının əlamətləri görünür və yaxud da bu əlamətlərin heç biri yoxdursa, qəbul etdikdə ağızda turşuluq, acılıq dadı hiss olunursa, bu kimi qidaların qəbul olunması tövsiyə olunmur. Qeyd edək ki, kalbasa məhsullarının əksəriyyətində yüksək miqdarda natrium var və bu sağlamlığınız üçün kifayət qədər zərərlidir. Tövsiyə olunan gündəlik natrium qəbulu 2300 mg-dır. Daha az natrium olan bir pəhriz idealdır. Natrium yüksək təzyiq üçün risk faktorudur. Tipik bir kalbasa bağlantısı təxminən 13 qram doymuş yağ ehtiva edir. Bu, ümumi kalorinin təxminən 5%-dən 6%-ə qədəridir. Bununla belə bu yağlar xolesterin səviyyəsini aşağı tutmağa kömək edir və hətta qan təzyiqini aşağı salmağa kömək edə bilər. Bununla birlikdə kalbasa ilə əlaqəli bir çox başqa sağlamlıq riski var. Bundan əlavə yüksək ət istehlakı piylənmə riskinin artması ilə əlaqəlidir. Təhqiqatlar nəticəsində məlum olub ki, işlənmiş ətin tərkibində xərçəng riskini artıran kanserigenlər var. Bundan əlavə işlənmiş ət yüksək miqdarda doymuş yağ və xolesterin ehtiva edir. Bunlar bütün dünyada ölümün əsas səbəbi olan ürək damar xəstəlikləri ilə bağlıdır. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.
Və davam edelim ki, alimler 4 aylık körpələrdə özünü dərk etmə qabiliyyətini kəşf ediblər. Təsəvvür edirsiniz, 4 aylık uşaq özünü artık dərk edir. Bəli, eksperiment zamanı mütəxəssislər körpələrə ekranda onlara doğru və onlardan uzaqlaşan topu göstəriblər. Onlara doğru gəlir biri, digəri isə onlardan uzaqlaşır. Ekrandakı top ən yaxın olduğu məqamda uşaqların əllərinə yumşaq vibrasiya ilə toxunuşu simulyasiya ediblər. Həmin anda beynin aktivliyini ölçüblər. Tədqiqatçılar körpələrin 4 aylığından etibarən toxunma beyin aktivliyinin arttığını artıq aşkar ediblər. Yəni uşaqlar müstəqil olaraq obyektlərə çatmağı öyrənməmişdən əvvəl onların beyinləri artıq sensor və vizual qavrayış arasında əlaqə yaratmağa hazırdır. Bu isə o deməkdir ki, onlar ətrafdakı məkanı hiss eləyə, bədənlərinin xarici obyektlərə və şəraitlə necə qarşılıqlı əlaqədə olduğunu başa düşə bilirlər. 2023-cü ilin oktyabrında Avstraliya, Almanya ve Amerika Birleşmiş Ştatlarından olan beynəlxalq mütəxəssislər qrupu yeni doğulmuş uşaqlarda şuurun olduğunu sübut ediblər. Alimler həmçinin onun əlamətlərinin daha erkən hamiləliyin son aylarında döldə mövcud ola biləcəyini də təxmin ediblər. Bəli, tibbin inkişafı artık her bir şeyi sübut edir. İndi isə danışacağıq sizə özündən getmə hallarından. Bəli, çox olur ətrafımızda və yaxud da özümüzdə. Özündən getmə halı ümumiyyətlə nə ilə əlaqədardır və ilkin tibbi yardım olaraq nə eləyə bilərik həmin şəxs üçün? Diqqət ekrana. Bayılmadan sonra xəstə bir müddət özünə gələndə adətən baş verənləri xatıraya bilmir. Qeyd edək ki, bayılma xəstəlik deyil, bir simptomdur. Beynə qan axınının ləngiməsinin səbəbini mütəxəssislər bir neçə amillə əlaqələndirir. Belə ki, insanların əksəriyyətində psixoloji problemlər, iş və şəxsi həyat, ətraf mühit faktorları ilə bağlı mənfi hallar birbaşa bayılmaya təsir edir. Həkim nevroloq Aygün Məmmədova SV xəbərə açıqlamasında bildirir ki, bu hallar gənclərdə daha çox yaşanır. Səbəbləri isə müxtəlifdir. Beyin qan dövranının bir neçə saniyə ləngiməsi nəticəsində bayılma halı baş verir. Xəstə birdən-birə baş gicəllənməsi, göz önündə pərdə olması, soyuq güclü tər basması, sonra ürəyin tez-tez vurması və halsızlıq və bunun müqabilində əzələlərin tonusunun düşməsi və xəstə hiss edir ki, yıxılacaq və yıxılır və ondan sonra bir neçə saniyə huşu itir və ondan sonra ayılanda özündə yorğunluq, halsızlıq, əzginlik hissi olur. Bu, bir çox səbəblərdən olur. 50% vazodepressiv vəziyyətdir ki, bu, ən çox yeniyetmələrdə olur. Məsələn, bunlarda həyəcan, qorxu, nəyinsə təlaşını keçirtmək və yaxud da ac qalmaq, bu səbəblərdən o gənc uşaqlarda bayılma halları, ən çox bax tələbələrdə olur, səhər yemək yemirlər, dərsə gedirlər və bu fonda hər gün yeməməzlik, qidalanmada çaşmamazlıq, vitamin balansının düşməsi fonunda bu yeniyetmələrdə bayılma hallarına daha tez rast gəlmək olur. Bayılma halları yaşayan xəstələrin təxminən 20-30%-ində müayinələr zamanı heç bir şey aşkar edilmir. Nevroloqun sözlərinə görə qan azlığı, vitamin çatışmazlığı, qanda hemoqlobini təyin etmək lazımdır. Bayılmaların əksəriyyəti ürəklə əlaqəli xəstəliklər səbəbindən baş verir. Ürək aritmiyası və ya ürəyin anatomik quruluşundan irəli gələn xəstəliklər nəticəsində huşunu itirməyə tibbi dildə ürək bayılma da deyilir. Aritmiyalarla yanaşı ürək blokadası ilə bağlı problemlər nəbzdə azalma, ürək qapaqlarının xəstəlikləri, ürək daxilində şiş, ürək işemiyası və infarkt bayılmalara birbaşa təsir edir. Fizioloji bir də hamiləliklərdə olan bayılmalardır ki, bir də müəyyən insanlar var ki, onlarda ürək ritminin pozulması nəticəsində əvvəlcə yüngül formada olur ki, bu da elə bil uzandığı yerdən qalxanda kəskin vəziyyətdə, yəni risk duranda bayılma halı ola bilir. Bəzi insanlarda patoloji cəhətdən də bayılmalar olur. Ona görə də yaşlı insanlarda biz bunu daha ciddi yanaşmalıyıq. Bir 25% kardiogen mənşəli demək bayılmalardır ki, bu ürək ritminin ağır dərəcədə pozulmalarında olur. Mütləq kardioloqa onda müraciət etməlidirlər və yaxud da ki, karotid damarların, deməli beynə gedən yuxu arteriyaların aterosklerozu nəticəsində görürsünüz ki, xəstə başını qəflətən əgər yan tərəfə kimsə çağırırsa, qəflətən çörüb baxırsa, o zaman da bayılma halı ola bilir. Bayılma halları yaşayan yaşlı insanlarda ölüm riski daha yüksəkdir. Bunun əlamətləri ilə bağlı bir çox fərdi suallar,
Xüsusən də bayılmadan əvvəl hər hansı simptomların olub olmaması, necə, harada və nə vaxt baş verdiyi, hər hansı bir tətikləyici faktorun yadda qalıb qalmadığı barədə müayinəyə gedən pasiyent həkimə deməsi mütləqdir. Bayılma ilə müraciət edən şəxsin ürək nəbzi və ya qan təzyiqi müxtəlif mövqelərdə ölçülə, qeydə alına və müqayisə edilməsi lazımdır. Şahnur Qasımova, Səbuhi Mustafayev, İSTV Xəbər. Və sonda COVID haqqında danışacağıq. COVID-19'un ağır simptomlarının qarşısını almağın yolları tətbiq olunub. Belə ki, alimlər müəyyən ediblər ki, duzlu su ilə qarqara COVID-19 zamanı ağır simptomlar və xəstəxanaya yerləşdirmə riskini azaldır. Tədqiqatın nəticələri Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatında Amerika Allergiya, Asma və İmmunologiya Kollecinin konfransında təqdim edilib. 2020-ci ildən 2022-ci ilə qədər olan dövr ərzində koronavirusu yoluxmuş 18-65 yaş arası təsadüfi seçilmiş bir qrup şəxs duzlu su ilə qarqara və burnunun yuyulması rejimindən keçib, 14 gün ərzində onlar bu prosedur tərkibində müxtəlif konsentrasiyalarda duz olan mayələrlə həyata keçirirlər. Nəticədə məlum olub ki, duzun konsentrasiyası son nəticəyə təsir etmir. Bu cür məhlullarla qarqara eləyən burnunu yuyulanda xəstəxanaya yerləşdirilmə tezliyi və ağır xəstəliyin gedişatı halları bunu etməyənlərə nisbətən xeyli aşağıdır. Bizdən bu saata bu qədər. Saat 17-də yenidən görüşmək ümidilə. Özünüzə və yaxınlarınıza yaxşı baxın.